Və indi sırada bir sujetimiz var, maraqlı sujetimiz var. Biz hər zaman vətən müharibəsi iştirakçılarına, qazilərimizə, şəhidlərimizə efirimizdə yer ayırırıq. Borcumuzdur, bunu minnətə görə demirəm. Sadəcə xatırladıram ki, yəni bunu daimi tamaşaçılarımız bilir, təsadüfən bizə baxanlar bilsinlər. Qazilərimizdən ibarət bir futbol komandası yaradılıb. Biz ilin son buraxılışında da onlara yer ayırırıq. Onları tanıtmaq, onları göstərmək bizim borcumuzdur, mənəvi borcumuzdur. Onlara bir baxaq, tanıyaq, görək bu klub, bu komanda kimlərdən ibarətdir, necə oyun sərgiləyir. Azərbaycan Əlil Arabasında Qılıncı Oynatma Federasiyasının nəzdində qazilərimizin üzv olduğu Difai Futbol Klubu fəaliyyət göstərir. Klubun prezidenti, ehtiyatda olan zabit Asəf Məlikov qazilərimizlə görüşərək onları həm qılıncı oynatma, həm də futbola həvəsləndirib. Onların ilk yarışı işğaldan azad olunmuş torpaqlarımızda keçirilib. Onlarla qazimiz Əlil Arabasında Qılıncı Oynatma idmanına məşğul oldu və sevindirici haldır ki, 2021-ci ilin noyabr ayında Cənab Ali Baş Komandanın izni ilə, icazəsi ilə vətən müharibəsi qaziləri arasında ilk əl arabasında qılınc oynatma idman növü üzrə yarış keçirildi Ağdam şəhərində Pənahəli xanım imarətinin qarşısında. Qazi Seyid Əkbər Xalıqov da qılınc oynatma üzrə Futbol Federasiyasının üzvüdür. O deyir ki, idmana həvəsi olsa da müharibədə ayağını itirdiyi üçün arzusunu ürəyində saxlamalı olmuşdu. Amma Asif müəllimin köməkliyi ilə Asif müəllim məni ruhlandırdı ki, yəni sən bunu bacaracaqsan, sən bunu seçəcəksən, yəni ki, qəşəng yerlərdə nailiyyətlər qazanacaqsan. Ağdamda yəni final layihəsində 4 qılıncı oynatmada iştirak edən qazilərimiz qalmışdı. Bunlardan da biri mən idim. 3-cü yerə çıxdım, 1-ci medal aldım. Qazi Anar Orucov deyir ki, 6 yaşından futbola həvəsi olub. Müxtəlif səbəblərdən məşğul ola bilməsə də, indi arzusuna çatıb. Yoldaşlıq oyunda oynadım ilk dəfə. Amma o ilk oyuna çıxanda uşaqlığım, o uşaqlıqda keçirdiyim, o oyunlara çıxdığım, hamısı mənim gözümün önünə gəldi. O elə bir yaralanmamışam da, yəni elə bir özümə əvvəlki anaram. Yəni oynadım, elə qolumu da vurdum orada, yəni çox yaxşı bir qol oldu. Asəf müəllim də bəyəndi o qolu. Qələbələri ilə yanaşı komandanın üzvlərinin sayı da artır. 15-20 nəfər komandamızda var isə, bugün artıq 40-a yaxın futbolçumuz var. Onların ən böyük məqsədi UEFA Çempionlar Liqasında iştirak etməkdir. Və inşallah düşünürük ki, bu il çempion olaraq başa vurduqdan sonra bu artıq bir qələbə olacaq ki, qazilərimizin olduğu komanda bir oyununda qələbə qazanırlar və istəyimiz odur ki, UEFA-nı da qazanaq və dünya praktikasında müharibədən çıxmış bir ölkədə belə bir komanda yaradılması hələm olmayıb. İdman meydanlarında göstərdikləri nəticədən asılı olmayaraq, qazilərimiz qəlblərimizin qalibləridirlər. Döyüş meydanındakı qalibiyyəti idman meydanlarına daşımaqda onlara ruh yüksəkliyi, uğurlar arzu edirik.